Salam əzizləyicilər, hər kəs xoş gördük. 24 avqust 2024-cü il belə bir şarondan dönmə, yanı balalı mal satışa çıxıb. Buyurun, baxın dəyərli izləyicilər. Mal sahib dediyinə görə 5 gündə doğub, altındakı balada şarondur, dişi baladır. Yəni, damazlığa 100% mal sahibi deyir, yararlıdır. Kim istəsə gəlib, sağıb, yoxlaya bilər. Gördüyünüz kimi, bu da yelin sistemidir, bu formadadır. Buyurub baxa bilərsiniz, mal sahibi deyir, sağımı rahatdır, çox sakit maldır, fağır maldır, gün ərzində səhər axşam 2 evniyə, mal sahibi dediyinə görə təmiz 10-12 litr arası baladan əlavə süd verir. Gördüyünüz bu malın qiymətini 2700 manata sahibi deyir, aşağı yeri var.